Mən sənin yaşında olanda belə edirdim, elə yüksək işlər görürdüm. Amma sən heç nə edə bilmirsən, heç nə bacarmırsan. Bunu ata 16, 17, 18 yaşında oğluna deyir. Əziz ata səhvdir, səhvdir. Psixoloqlar deyir ki, 3 məsələdə xüsusilə valideynlər uşaqlarına təzyiq göstərirlər. 1. Onları kiminləsə müqayisə edirlər. Qonşunun uşağı ilə müqayisə edirlər. Hətta özləri ilə müqayisə edirlər. Səhvdir. Oğlunu özünlə müqayisə etmə. Bu ona pis təsir edir. 2. Hədsiz tənqid edirlər uşağını. Bu da səhvdir. 3. Uşağa mükəmməliyyətçi baxışla baxırlar. Bu nə deməkdir? Uşağını, övladını hansısa bir yüksək, mükəmməl bir məqamda görmək istəyir. Halbuki uşağın ora çatmağa potensialı yoxdur və daim uşağını danlayır ki, sən ora çatmalısan, əzizim, əziz ata. Bəlkə sənin övladın heç o məqama çatmağa onun potensialı yoxdur. Uşağı incitmə, uşağı narahat etmə. İcazə ver təbii inkişafında olsun. Təşəkkür.